Bir qədər öncə Bakı metropoliteni kəsəcənin 28 may və Ulduz stansiyalarında sərnişin qatar yoluna düşüb. O, ilk belə hadisə deyil. İldə bir neçə dəfə metro stansiyalarda ölüm hadisəsi baş verir. Bəziləri ehtiyatsızlıqdan yıxılsa da, çoxu intihar məqsədilə özünü qatarın altına atır. Taponiya və başqa bir neçə ölkədə peronda sədd çəkilib ki, bu da yaşana biləcək bənzər hadisələrin qarşısını alır. Azərbaycanda da eyni tədbir görülə bilərmi? Global İnfo Azad danışan təhlükəsizlik məsələləri üzrə ekspert Elmar Murəliyev bildirib ki, stansiyalarda belə səddin olması mütləqdir. Bunun fikrincə, bundan sonra təhlükəsizliklə qədər sədd çəkmək olar. Təbii ki, metro stansiyaların layihələndirilməsi vaxtı bunlar nəzərə alınmalı idi. Sonradan sədd qurmaq mürəkkəb prosesdir. Ancaq təhlükəsizlik baxımından çox vacib məsələdir. Hətta təhlükəsizliklə bağlı səddin quraşdırılması məqsədə uyğundur. Növbəti stansiyaların tikintisi zamanı bunlar nəzərə alınsa çox yaxşı olar. O əlavə edib ki, metroda insan sıxlığı az qala pik həddə çatıb və belə məqamda təhlükəsizlik tədbirləri gücləndirilməlidir. Bakı metropoliteni qəsəcənin Mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədovun sözlərinə görə platforma qapıları ilə bağlı araşdırılma aparılıb və kifayət qədər böyük vəsaitin tələb olduğunu məlum olub. Bu proses metropolitenin infrastrukturunun bir sıra sahələrini əhatə etməlidir. Söhbət sərnişin təhlükəsizliyindən gedirsə, bu hər aspektdə qiymətləndirilməlidir. Bir təhlükəsizlik problemini həll etdikdə digər problem yaradılmamalıdır. Təbii ki, müasir dünyada hər şey mümkündür. Ancaq platforma qapılarının quraşdırılması kifayət qədər böyük maliyyə vəsaiti və texniki resurslar tələb edən işdir.